Salam dəyərli izləyicilərim. Bugün sizə Məhəmmədlidə 2.2 sot torpağın içində yerləşən 4 otaqlı özünə tikilmiş keyfiyyətlə bu evi sizə təqdim edirəm. Əzizlərim, bax bura qonaq otaqdır, görürsünüz maşallah. Otaqlar da çox böyükdür. Bura yataq otağıdır, yataq otağının da böyüklüyünü görürsünüz. Maşallah əzizlərim, çox böyük otaqdır. Düzdür, burada veşlərimiz var. Bax burada da yenə bir otaq var. Burada sanuzel. Bura uşaq otağı, uşaq otağı da böyükdür. Burada mətbəx. Əziz izləyicilərim, evimizin qiyməti 85 min manatdır. Real alıcı üçün qiymətdə endirim olacaq. Evin çölünü çəkmirəm, çünki niyə? Səhifəmdən evlərimi oğurlayırlar. Ta mən də söz vermişəm ki, evlərin çölünü çəkməyəcəm. İstəyənlər müraciət eləyə bilərlər.